61-ci suala baxırıq. Dəyərlər deyir ki, hansı element alotrop çəkiləşmə əmələ gətirir? Alotrop çəkiləşməsi yoxdur. Əzizlərim, karbonda var, deməli oksigendə var, kükürddə var, fosforda var. Azotda isə belə bir şey yoxdur. Yəni 62. Kondensləşmə zamanı maddənin aqreqatı dəyişir. Kondensləşmə zamanı maddənin aqreqatı qazdan mayeyə doğru dəyişir. Onun düzgün cavabımız yalnız 2, yəni B variantıdır. 63-cü suala baxırıq. Hansı ifadələr qeyri-metalların xarakterik fiziki xassələrinə aiddir? Elektriki keçirmirlər, olar. İstiliyi yaxşı keçirlər, yanlışdır. Kövrəklilər, olar. Metal parıltısı var, yanlışdır. 1 və 3 olacaq düşüncə. Təbii ki, burada istisnalar var. Ha. Məsələn, belə deyək də, metal parıltısı olan qeyri-metallar var. Amma ümumi qeyri-metalların xarakterik fiziki xassəsi deyil. Baxın, xarakterik fiziki xassəsi. Yəni, bunlara məxsus xassə deyildi. Onlar metallardan uğrayırlar bu xassəni. Gəlin 64-cü suala. Şəkildə hansı hadisə baş verir? Şəkildə dəyər şəkildə burada quru buz təsvir olunur və quru buz bərk haldan qaz hala keçir burada. Və bu prosesdə maddənin bərkdən birbaşa qaza keçməsi sublimasiya prosesi adlanır. Ona görə D variantı olacaq, olacağımız. 65-ci suala baxırıq. Hansı maddənin 10 dərəcə Selsiyusdan 60 dərəcə Selsiyusa temperatur intervalında aqreqat halı dəyişmir? Dəyərlər, baxın. Maddələrə fikir verəndə ərimə və qaynama temperaturu arasında olan, bak, bu sahə yoxdur mu? Mən xətt çəkdim bu sahələr. Bu sahələr olacaq maye halda. Əgər qaynama temperaturundan yuxarıdırsa, nə demək istəyirəm orada bir dəqiqə görüntündə şey. Qaynama temperaturundan yuxarıdırsa, yəni gördüyünüz, baxın bu sahələrdirsə, bu hissələrdirsə. Bu hissələrdə maddə olacaq qaz halda, yəni qaynayıb bitib. Amma əgər hələ ki əriməyibsə, baxın indi çəkdiyim bu sahələr var. Hələ ki əriməyibsə, bu sahələrdə maddə olacaq bərk halda. Yəni X maddəsi 40 dərəcə Selsiyusdan aşağıda bərkdir, 152-dən yuxarıda qazdır, 40 ilə 152 arasında mayedir. İndi gəlin X üçün 10 dərəcə Selsiyusa hara düşür? 10 dərəcə Selsiyusu 40-dan deməli aşağıya düşür. Yəni bu hissələrdə düşür ki, orada da o bərk idi. 60 dərəcə hara düşür? 40 ilə 152-nin arasına düşür. Burada da mayedir. Çünki ərimə qaynama arasında demişdik mayedir. Yəni belə çıxır ki, 10 aqreqat halı bərkdən mayeyə dəyişdi. Deməli, X-imiz nə oldu? Bərkdən bir mayeyə keçid elədi. Sonra gələk Y-imizə. 10 dərəcə Selsiyusa hara düşür? 15 ilə 230-un arasına düşür. Həmçinin 60 da 15 ilə 230-un arasına düşür. Və nə demişdik? Ərimə temperaturu ilə qaynama temperaturunun arasında maddə olurdu maye halda. Deməli, elə bu mayedən mayeyə keçid. Bir aqreqat hal dəyişimi olmayıbdır bunda. Sonra eyni şeyi Z üçün də aparaq. 10 dərəcə Selsi mənfi 10 ilə 80-in arasına düşür. Həmçinin 60 dərəcədə mənfi 10 ilə 80-in arasına düşür. Yəni yenə də bu iki aralıq, yəni qaynama temperaturu, ərimə temperaturu arası maye olduğundan bunda da bir aqreqat hal dəyişimi baş vermir. Belə mayedən maye olur. Bizə deyir hansılar dəyişmir? Y, Y və Z dəyişmir. Yəni doğru cavabımız C variantı olacaq.